Ağsu rayon Baytarlıq İdarəsi tərəfindən mövsümlə əlaqədar profilaktik tədbirlər davam etdirilir. İri və xırdaboynuzlu heyvanlar arasında yayıla biləcək yolxucu xəstəliklərin qarşısını almaq məqsədi ilə vaksinasiya işləri görülür. Ağsuda ev quşları, itlər, iri və xırdaboynuzlu, tək dırnaqlı heyvanlar arasında yayıla biləcək taun, quduzluq, qara yara və digər yolxucu xəstəliklərə qarşı qabaqlayıcı tədbirlər görülür. İndiyədək 67 mindən çox toyuq cücədə, 2225 itdə, 1200 tək dırnaqlı və 31 min iri buynuzlu heyvanda müxtəlif yolxucu xəstəliklərə qarşı vaksinasiya aparılıb. Müayinə əsasında xəstə heyvanlar aşkarlanaraq təsərrüfatlardan çıxarılır. Bununla da insan və heyvanlar üçün yolxucu infeksion xəstəliyin yayılmasının qarşısı alınır. Hələlik rayonda epizodik durum sabitdir. Rayon Baytarlıq İdarəsinə Kənd Təsərrüfatı Nazirliyinin təsisat bazasından daxil olunmuş vaksinlər və diaqnostikumlar rayonu əhatə edən 15 sahə baytarlıq məntəqəsi arasında bölüşdürülərək təlimata uyğun tədbirlərə başlamışıq. Hər il olduğu kimi bu ildə heyvanlarımıza qara yara iynəsi, damarlarına qan götürürlər, yoxlayırlar, xəstəliklərini yoxlayırlar. Toyuqlarımıza da taun, tif xəstəliyinə görə vaxtaşırı müalicə keçirdirlər. Baytarlar malqara sahiblərinə heyvanlarının peyvəndləmə və müayinədən kənarda qalmaması üçün sahə baytarlıq məntəqələrinə və baytarlıq idarələrinə vaxtında müraciət etmələrini tövsiyə edirlər. Leyla Sultanova, Muğamat Səmədov, Tərlan Salahov, Carçı, Axsu.